Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sudan'da ateşkesin son gününde şiddetli tokuşmalar baş verib. Oku24 xarici medyaya istinadən xəbər verir ki, Sudan'da tərəflər paytaxt Xartumun qərbində, Umdurman və şimalda, Bəhridə, artilleriya ağır və yüngül silahla tokuşub. Şiddetli tokuşmalar nəticəsində bəzi evlər dağılıb, sakinlər təhlükəsizlik ərazilərə qaçıblar. 1 milyondan çox insanın ölkə daxilində didərgin düşdüyünü bildirən Birləşmiş Millətlər Təşkilatı 300 min insanın münaqişələr səbəbilə qonşu ölkələrə qaçdığını açıqlayıb. Ümumdünya Səhiyyə Təşkilatı Sudanda davam edən qarşı durma nəticəsində 850 nəfərin həyatının itirdiyini, 5500 nəfərin isə yaralandığını bildirib. Sudanda tərəflər mayın 29-unda mövcud atəşkəs rejiminin daha 5 gün uzadıb. ABŞ və Saudi Ərəbistanı Sudan ordusu ilə HDK arasında qarşı durmaların dayandırılması üçün Ciddə şəhərində keçirilən danışıqların iki tərəfinin atəşkəsi pozması səbəbindən dayandırıldığını açıqlayıb.